Erkən boşalmanı müxtəlif üsullarla önləmək olar və ya erkən boşalmanın yaranmasının qarşısını almaq olar. Əziz dostlar, bunun üçün erkən boşalmanı olmaması üçün siz bilməlisiniz ki, sizdə mütəmadi cinsi əlaqə olmalıdır. Bu təxminən 18-55 yaşında olan kişi üçün həftədə 3 üç dəfə cinsi əlaqədə olmasıdır. Çünki bu halda kişi cinsi sistemində durğunluq yaranmır və erkən boşalma prosesi də Demək olar ki, olmur. İkinci kişini erkən boşalmaya tətikləyən ən böyük faktorlardan biri birincisi də deməli stress və depressiyadır. Stress, stress vəziyyət, ekstrem vəziyyət, yuxusuzluq, uzun müddət yuxu olmaması, depressiya və digər nevroloji xəstəliklər erkən boşalmanı pisləşdirə bilər. Biləsiz ki, bəzi dərman vasitələri hormonal sistemə təsir göstərən və sinir sisteminə təsir göstərən beyinə təsir göstərən dərman vasitələri də erkən boşalmanı daha da pisləşdirə bilər və ya erkən boşalmanı yarada bilər. Ona görə erkən boşalma halında siz erkən boşalmanın müalicəsi üçün və ya onun müalicəsinə qədər eləyəcəyiniz şeylər var ki, onlar çox əhəmiylidir. Məsələn, siz oturaq həyat tərzi keçirdisinizsə, təbii ki, həkimə gələnə qədər siz oturaq həyat tərzini aradan qaldırmalısınız. Və ya uzun müddət artıq gecə vaxtı gec yatırsınızsa və yuxu rejiminizdə pozuntu varsa bu da erkən boşalmanı pisləşdirir. Həkimə gələnə qədər zaten siz bunu özünüz qaydasına salmalısınız. Çünki həyat tərzinin pozulması, zərərli vərdişlər, alkoqol, spirtli içkilər, yuxusuzluq, stress kişinin 1 nömrəli düşmənidir və bu vəziyyətlər kişini sanki məhv eləyir. Həmçinin sərtləşmə problemi, erkən boşalma bəzən hətta olur ki, bizdə pasiyentdə də rast gəlirik boş ola bilməmə anorgazmiya kimi hallara gətirib çıxarda bilər